İndi Təhsil Naziri deyək ki, bir qeyri-ciddi bir bəyanat verdi. Mən baxdım, Azərbaycanda tanınmış, belki bu ictimai siyasi xadimlər olsun, mediada olanlar olsun, QHT rəhbəri olsun, əksəriyyət bu Təhsil Naziri mövqeyində durdular. Biz ibtidai sinif uşaqlarının çantasına pul qoyuruq ki, aparıb müəllimə versin. Bunu Kanal 13-ə müsahibəsində Böyük Azərbaycan Partiyasının sədri Elşad Musayev deyib. Partiya sədri təhsil nazirinin təhsil ocaqlarında rüşvətin olduğunu etiraf etdiyini, ancaq buna qarşı heç bir mübarizə aparmadığını bildirib. İnsanlarımızı ləyaqətsizləşdirir, hamını pula öyrəşdirirlər deyə Elşad Musayev əlavə edib. Adam qeyri-ciddi bir bəyanat verir. Adam açıq-aşkara etiraf edir ki, məktəbdə rüşvət var. Rüşvət var, ey məktəbdə. Bu da bu don geyindirmək istəyir. Öyle bilir adam. Rüşvətə qarşı mübarizə aparmalıdır, aparmır. O gələndən sonra da... Yəni deyir, sizə etiraf etdi ki, rüşvət var? Əlbəttə. Əlbəttə var. Adam etiraf edir. Adam etiraf edir ha. Gələndən də rüşvətə qarşı mübarizə aparmır. Dedim, yeni o qurumlar yaranır, filan bunlar şuralar yaranır, nə bilim mən, mediada olanlar. Bunlar don geyindirirlər. Bunlar yeni nə tapırlar? Misal üçün, əvvəl süpürgə pulu idi, indi ola bilsin, nəsə fond ola, belə bir valideyn fondu, zat, belə ad dəyişir. Məktəbdə nə pul yığılmalıdır? Dövlət ölü, biz Azərbaycanda təhsil pulludur. Bizim hamımızın uşaqlarımız var, uşaqlar da pul verir. Bir ikinci də məktəbdə olan adam, mən istəyirəm müəllimin maaşı çox olsun. Amma məktəbdə işləyən adamlar da, kişilər də, nə bilir, o birisi, bu birisi, o çalışmalıdır ki, deyək ki, onun həyat yoldaşı, kimsə də hansısa bir kişi ona ad gününə pul verməsin. Niyə verməlidir? Güc ləyaqət olmalıdır insanlarda. İnsanlarımızı ləyaqətsizləşdirirlər, hamını pul öyrəşdirirlər. Kişi, qadın, hamı elə bir gözlüyü ki, bayram oldu pul versin mənə. Və nazir də bunu bilir, gözünün içinə qədər bilir. Azərbaycanda başdan aşağı hamı bilir. Bizim belədir ki, Rüfət bəy, biz birinci sinifə gedən, ikinci, üçüncü, iqtidai sinifə gedən uşağın çantasına pul qoyuruq ki, apar get müəllimə ver. Bak, yenə fondu biz belə öldürürük. Buradan uşaq pulu vermirik, oradan da çantaya pul qoyuruq ki, get müəllimə verir. İbtidai sinif uşağı rüşvət verir.